Salam dəyərli izləyicilərim. Bugün mən sizə Zabratda gözəl bir belə deyək qiymətə, münasib qiymətə əlin yandımda satılan 3 sot yarım torpaq sahəsi plus obyekt 60 min manat cəmsi. Yəni belə bir şey yoxdur. Zabratda torpağın sotu 25-30 mindir. Daha elə yeri var 40 min. İnanın ki bu qiymətə yoxdur. Bax bu boyda obyekt plus 3 sot yarım torpaq. Sənəd də tikinti təyinatlı xüsusi mülkiyyət. Obyektin də 3 faza işığı. Və o tərəf başda da bir dənə otaqdır, bir də bura obyektdir. Hamısı cəmi 60 min manat. Hələ biraz da ev yiyəsi qiymətdə endirim eləyəcəkdir. Vallah heç belə əldən qoyulası deyil, almaq lazımdır. Təcili kim sex işlədirsə gəlsin, alsın, gedib arenda verməsin. Öz sexi olsun, öz yeri olsun.